Mənim abu havalı bu gözəl həftədən hər birinizi salamlayıram. Bu videonu yenə ilə öz adlarımla çəkirəm. Bu gün sizlərlə yeni səfrənənizi bəzəyəcək. Birincisi slat doğrumu forması göstərmək istəyirəm. Əgər sizə yeni səfrənənizi mənə görə istədilə bəzəyəcək. Xiyarı nazik enli formada kəsirik. Siz də mənim kimi belə kartof soyma alətindən istifadə edə bilərsiniz. Əgər yoxdursa bıçaqladə nazik formada kəsmək olar. Bu qaydı ilə xiyarı qatlayırıq və çöpə taxırıq ki ismim istəyirəm ki əgər sizdə evdə uzun xiyar varsa ondan istifadə edin. Daha gözəl alınacaq. Atlıq üçün mən kabasadan istifadə etdim. Əgər sizdə kabasa yoxdursa xiyardan da istifadə edə bilərsiniz. Forma yardımı ilə ulduz kəsirəm. Bunu bıçaqla da etmək olar. Və budur ilk salatımız hazırdır. İkinci forma üçün xiyarı uzunsu formada doğrayıram uzun şişləyə keçirirəm. Kənar hissələrini yolqavara kəsirəm. Çöpün başına isə zeytun qoyuram. Hazırdır. 3-cü formanın hazırlanması üçün xıyarları yumru formada doğrayıram. Daha sonra bir çanağın çübü keçirirəm. Və bu şəkildə xıyarları açmağa başlayıram. Burada zeytun əlavə edirəm və hazırdır siz zeytun yerinə çeri pomidorlardan da istifadə edə bilərsiniz. 3-cü forma üçün xiyaları çox nazik formada doğrayıram. Pomidoru bu formada kəsirəm. Qeyd etdim ki, bu forma üçün ən yaxşısı çeri pomidorlarından istifadə edin. Daha gözəl görsənəllər. Xiyaları bu şəkildə yerləşdiririk və hazırdır. 5-ci forma üçün xiyaları nazik formada doğrayırıq. Daha sonra bu qalınlıqlıqdıx yer götürürük və aralar olacaq şəkildə kəsirik. Bu aralara nazik doğradığımız xiyaları kəsirik. Burada zeytun və ya xucur pomdor əlavə edirik və hazırdır. Növbəti hazırlayacağım isə ataşdırmalıqlardan yox qəğacıdır. Mən xiyarddan, pendirdən, qalbasadan, turşulardan vəsait istifadə etdim. Siz ümumiyyətlə evdə nə varsa ondan istifadə edə bilərsiniz. Hətta belə bir yolqa ağacının meyvələrindən də hazırlamaq olar. Mən qabızaların daha gözəl görünüşü üçün bu formada qatlayıb qoydum. Sizə də fikir olsun. Yolقانın başı üçün sarı pendidən olduz kəsdim. Və də daha rəngli görüntü üçün üzərinə nadanən həvəs etdim. Yaşıl ləklə əlavə etmək istəsənsiz, mənim kimi brokoli dən və yaxud digə cüvətlərdən istifadə edə bilərsiniz. Cüvədə nə isə turşudan hazırladım. Bu mənim yeni il sərəmin bəzəyəcək salatlıqları atışdırmalıqlar hazırdır. Siz də hazırlayıb qonaqlarınızın özünüzün gözünə aşağıya bilərsiniz. Videonu bəyəndisə like edib birə yazmağı, kanala abunə olmağı unutmayın. Növbəti videolarda görüşənədək, hələlik.